Değil. Ben böyle bakıram görem bir günkü bratların nastrayenisi bombadı. Bugün biz burada yığışmışıq. Bugün bu məclisdə yaxın bratlar, yaxın qardaşlar yığışıb. Biz bugün özə bugün hələ belə söhbətlər ha. Bugün iminajda 9 May'da 2013-cü il. Bəli, biz bugün gəlmişik burada həm 9 May keçirdirik, həm də ki yaxın qardaşlar yığışıb. Biz bugün burada kayf olacaq. Bu mənim dostum, bratım Polatdır. Mən Polatla neçə il bir parta arxasında oturmuşam. İndi oturmuyorsun. İndi o danışmaqdan əl çəkmir. Mən qardaşım Polat. Kontrol ola köçürdüm sən. Can sağlığı versin. Allah o uşaqlarını saxlasın. O gün olsun Polat. Amin. Yüksək vəzifələrdə işləsin. Amin. Ürəyi istədiyi səviyyədə, ürəyi istədiyi vəzifədə işləsin. Allah ona can sağlığı. Amin, amin. Böyle zaman. Bu benim kardeşimin adı. Atasın ha? Öpümün adı ise. Mekanizat. Yok ki, benim de şöpmedi. Haaaaa! Bu benim kardeşimin adıydı. Ben Nati ile de bir partağın arkasında oturmuşam. Özde cavanlığında adı koymuştum mekanizat. Bakın en çok ben de şalvarda. Şalvarda göre. Nati bizim bratımızdı. Burada çatanda yadı olsa. Nati. Can sağlığı Nati'ye. Allah Nati'nin balalarını saklasın. Nati'nin oğlu Rusette okuyur. Rusette okuyur. O gün olsun, oxusun, qutarsın. Nati'nin ürəyindəki bütün arzulara Nati'nin balalarını çatırsın. Amin. Amin. Nati sənin sağlığı. Sağ ol, davran. Bu qusqadır. Bir kardeş deyil. Yani bu gün zəlməliyib onu. Bu, bizim bu brat çok yüksək vəzifədə işləyir. Fövqəladə hallarda işləyir. Ama ona bakmayarak bir gün deyin gayeye 50 man. 50 man. Utansın gayeye. Gayeye 10 seçim girdi. Biz niye diyarda işleyirsen? Ne kişi? Hayat yapma. Onu diyen kim bu anlar? Niyat likarsın. Kuska. Sen Alon'u sağlayın. Balalarımın sağlayın. O gün olsun. Biz sənə baxaq, sənin uşaqlarına baxaq, vəzifələrdə işləyir, sənin uşaqlarını fərəylədik. Deyək ki, Allah bizim buratımızın uşaqları vəzifədə işləyir, ləzzətli, bomba, əla. Necə ki sən, necə ki indi deyir, yəni Qusqa bizim buratımız vəzifədə işləyir. Amma polunu kesin, çox yaxşı danışma. O gün olsun, sənin balların üzrəyir. Amin. Bu qayda əlavə eləmək istəyirəm. Vəzifə əsas deyir. Yaxşı insandır. Mənim qardaşımın uşağı yaxşı insandır. Titarov. Sənin vəzifən var, ona görə istəmirsən. Mən çox mənəm bir partada otururum. Ən çox bu qardaşım mənəm bir partada otururum. Ondan səndən çox köçürdüm. Köçürmüşəm. Səndən də köçürmüşəm. Elşaqdan da köçürtmüşəm, düzü məndən də köçürdümlər, mən sizə köçür deyirlərmi? Tanya! Neysə, Kamrandı. Ondan köçürtməmsən bu oyunu. Mən baxdım, deyim ki, bu harcı pişib lob deyişdir. Bilmirəm, lob deyişdir. Lob çipit. Kamran. Can sağlığı sənə, sənə ailə və uşaqlarına can sağlığı. Allah bütün uşaqları xoşbaxt edilsin. Hamısını xoşbaxt edilsin. Əhməd də, həmişə Əhməddən yayda bizə yadımızda da kitab verirlər oxumağa. Əhməd özü oxumur da, amma yerdə bir bləsə qədər getirirdi. Mən də Əhməddən getirib oxuyurdu. Əhməd bizim bratımızdır. Can sağlığı. Maç qaldı ya. Elşad mənim bratımdır. Biz Elşadla tez-tez görüşürük, otururuq, dərdləşirük, söhbət edirik. Yəni ki, sizi 5 ildən bir də görsəm, Elşadı heç olmaz ildə bir dəfə görəm. Elşad sənə can sağlığı. O gün olsun, o Novastroyka, hamısı yerinə yetirirsin. Hamımızı can sağlıq. İnsan təmiz olsun. Səsəsən. Bu da ki, bax. Bura gələ, yavrum gələ. Qaya pisə püştüz. Bir də. Nə deyim, nə yalan deyim. Biz Adil ilə hər gün Paçdışda görüşürük. Bəli, bəli. Adil ilə, Adil ilə. Adil ilə.
buyur. Adilnə biz brat ol. Elə günümüz olmur ki adilnə olmayaq. Yaxşı günümüz olur, biz günümüz de olur. Biz adilnə həmişə bir yerdəyik. Mən həmişə arzulayıram ki, necə mən adilnədəm, elə də biz sizlə hamımızlə bir yerdəyik. Amin. Sağ ol. Allah bizim hamımıza ürəyimizcə versin. Qurban olum Allah. Amin. Hamısının həmişə bizə bir yerdəyik. Kimin ürəyindən də olsun. Sağ ol. Can sağ ol. Yaxşı, bir də tərcə fırlan bir-bir vurğunəndə. Yo. Əsas odur ki, can sağlığı olsun, belə günlər çox olsun. Hamımızın olub davudur, hamımızın görür. Hamımızın görür. Hadi, sağ ol. Hadi, bizim ya, sağ ol. Allah bizə hamımızın sağlığı verir. Görsün ki, biz bu günləri çox görür. Biz de davudur. Get on it, get on it. Ben doğrudan herhalde bilirler Varuşka. Yok öpüşün de öpüşün. Öpüşün de Eşo. Öpüşün de. Aşı. Avrupa doğru gelir de bu kadar. Bir üst var Galancı'ya göndermiş. Burada Fıratlar yazmıştı. Fıratlar bir gün kebeli. Esas oldu ki. Biz yeri izin. Can sağ olun versin. Bu günleri çok göreyim. Şuallarımızın doyunu göre. Amin. Develerimizi göre. Hamısız göre şatta. Amin. Amin. Sağ ol. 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 Yandırdı. Neyse bir. Ağla. Ağla. Bir ne antuş. Solay yarışlar oynayalım. Sen ay gelsin. Ay oldu baba, ne böyle tosto var Allah. Ay oldu baba bizim, aya bak diye. Apkı batıl. Tost ayrılmadı, siyonka ayrıl. Ya da ve siyonka. Bu ne? Fotoşeyi seyreyle. Ama.